Dəyərli xanımlar və cənablar, indi isə növbəti qonağımızı təqdim etməyin vaxtıdır. Azərbaycanın sevilən bəstəkarı, sizin, bizim sevimlimiz, xalq artisti Eldar Mansurov! Eldar mənim, xoş gəlmişsiniz. Necəsiniz? Sağ ol, çox sağ ol. Mən çox sevinirəm ki, biraz sevdə düzü ilk dəfə də mən verilişimdəsiniz. Amma bundan qabaq evimizdə verilişində olmuşsunuz. Çox maraqlı söhbətimizi almışdı. Bugünlər istəyirəm biraz köhnə Bakıdan, qocaman, Eldar müəllim qocaman köhnə Bakıdan danışsınız. Necə xatırlayırsınız? İndi o qədər değişib ki şəhər, o klasik retro şəhəri xatırlamaq biraz çətindir. Müasirləşib də, hər şey müasirləşir. Yavaş-yavaş yaşlı adamlar çox azalır, gənclər daha çox yer alırlar hər yerdə. O gənclərə görə şəhər də gəncləşir. İndi nə deyişir məsəl üçün sizin üçün? İndi o köhnə Bakını görmək olmur. Məsələn, qabaqda Tarqov küçəyə çıxardım. Köhnə cəmatı görərdim, köhnə Bakınları görərdim. Yəni ki, çoxlu tanış sifətlər vardı. İndi baxıram. Çoxlu xariciləri görürəm. Bakının hər bir yerində fikir versən, görərsən ki, cavanlaşıb Bakı. Bir yandan yaxşıdır bu, bəli olmalıdır. Yaxşı olmağına əla deyir, sözsüz ki, deyişilcidir, de insanın ürəyi deyişir. Adam öz evini bir ildən bir, yəni evindəki əşyaları dəyişmək istəyir yerlərin ki, ürəyi açılsın. Şəhəri də hər dəfə təzə görəndə daha adama rahat olur da. Şəhərə çıxıb yeni küçələr, yeni dalanlar. Mən deyim sizə, hər axşam üstü məsəl üçün şəhərin mərkəzindən gələndə hətta artıq icazə verirlər. Otluğun üstündə nəsə bir süfrə salıb insanlar oturur. O qədər ləzzət edir. Mən onu qabaq xarici ölkələrdə gördüm. Artıq bizdə var. Mən 70-ci illərdə görmüşdüm ki, otluğun üstündə gəzirlər edirlər. Bizdə özdə icazə yox idi. Gəzirdə cəmaat bizdə, amma bir dəfə getdim neçə illər bundan qabaq. Otluğun üstündən keçmək istəyəndə gördüm ki, daldan kimsə gəldi, yapışdı əlindən ki, burada gezmək olmaz. Dedim, o kişi, mən burada üstündən keçəndə mən oraya körləmirəm. Daha da bəlkə də yaraşıq verirəm, bəlkə o da. Bəli, deyirsiniz ki, köhnə kişilər, köhnə adamlar qabaq Tarqovda görüşərdə. İndi onlar haradadırlar? Harada otururlar, harada çay içirlər, harada nərdə oynayırlar? Köhnə Bakı əhli. Əksəriyyəti köçüblər, ya bağlarda yaşayırlar. Eldar müəllim, mən çox fərqlənirəm ki, doğrudan da çox sevinirəm ki, sizin haqqınızda oxuyanda o qədər maraqlı məlumatlar alıram və mənim bildiyimə görə sizin 3000-ə yaxın mahnılar, musiqilər, instrumental bəstələriniz var. Yəni, hesablayanda əgər 3000 az deyil, hesablayanda onu ilə vuranda, yəni bir ilə 60 dənə bəstə düşür. Yəni, necə bunlara vaxt ayırdınız, necə vaxt ayırıb bu qədər... Mən ayırı verəməmişəm, mən saymamışam bunu. Biz sayırıq, siz bəstəliyiz, biz sayırıq. Mən saymıram heç vaxt. Yəni ki, bir dəfə dedilər mənə ki, müəllif hüquqlarında təsdiqləyirdim əsərlərimi hamısını. Gördüm ki, bir-bir aparam, çox uzun çəkir məsələ. Yığdım bütün neyim var, hamısını, notlar. Birdən apardınız. Hamısını apardım, gördüm ki, sizdə qalsın. Oturarsınız, sonra mənə yazıb verər, şəhadət namələr. Onlar da yazıb verdilər, bir doğrudan xeyli çıxdı. Biri sənətərdir, mən oturub qarşımda məqsəd qoymamışam ki, oturub mən rekord vuracaq, mən Guinness-in kitabını düşünəcəm, yox. Musiqidir, gəlir, yazırsam. Məsələn, elə vaxt olurdu ki, gəlirdi gündə 20-25 dəmirsən də, mahnı yazırdım və yaxud da instrumental musiqi, gəlir də. Biri görsən ki, yarım ilinə heç də gəlmir. Götürürdüm yavaş-yavaş o musiqilərdən, onları hərdən birini çıxardırdım ortaya. Qıraqdan baxan da deyir ki, Eldar, o tər gündə musiqi yazır. Mən də hamı kimiyəm, yəni ki, yaradıcı adamlar, hər gün musiqi yazmaq mümkün deyir. Hərdən mənə deyirlər ki, sənətin sənə bəstəkar üstə olub da bütün gün musiqi yazdı. Mən bunlara başlaya bilməm ki, mən adi adamam. Mən sizin kimi adamam. Mən daha çox gezmək istəyirəm. İstirahat eləmək istəyirəm, səfərə çıxmaq istəyirəm. Mən yazıram, ancaq mənim açıqda təb gələndə, bir də mənim həvəsim gələndə. Həvəsim gəlməyəndə məni öldürmə, musiqiyə yaxın durmuram. Yaxşı, təb tez-tez gəlirsə? Onu deyə bilmərəm mən. Yəni, sizə o təbi nəyə gətirir? Sevgimi gətirir? Yoxsa bir əhval rüyə? Yoxsa dərinə gedirsə, onlara gəlib çıxmaq gəlir. Təbiətə sevgi, həyata sevgi. Yox, başa düşürəm, ne deyirsən.
Onu sözle deyiləsi deyir. O gələndə bir deyirsən ki, tramvayda gelsə, məsələn üçün də gəldi. O səndən asıl deyir. Gələndə gəlir. Mən də çox vaxt gələndə çalışıram, yadında saxlayayım. Gəlirəm mesela evdə, otururam, çalıram, görürəm ki, aha, attım, qoydum, qırağa qaldı. Bax, elənçiyinlə, onu yazıram, atıram, qoyuram kağız dəftəri, hamısını qırağa. Bax, elənçiyinlə yığılanda sonra deyirlər ki, ən qədər yazıb bu. Mən məsəl üçün həvəskar rəssamam. Yəni, hərdən məşğul olurum, həm də universitetdə ikinci kursda oxuyuram rəssamlıqda. Mən bir şey əsəbləşəndə, hirslənəndə, məsəl üçün, kisti götürəm, başlayıram rəsim çəkməyə. Hirsimi orada kətan üzərindən çıxardım. O səndən soruşmur, səndən cazı almır. O gəlir, istəyirsən hirsli o. İnsanın özündən asıl deyir. Kim ki deyir ki, ay oturdum, belə fikirləşdim, qan tər döktüm, belə yazdım. Mən inanmıram o şeylərə. Mənim üçün yəni, elə olmur deyirsiniz. Mənim həvəsim gəlir. Əhval ruhu insanısınız. Əhli kəfəm. Yəni, gəldi yazıram, gəlmədi yazmıram. Əslində bu belə də olmalıdır. Bəli, biz keçmişdə hamısı elə yazıblar da. Üç müşkütörü oturub, hələ bir məcburi yazıb. Gəlib, həvəsi gəlib. Həvəs gəlib, bəlkə də yuxuda görüb həvəsi gəlib. Hər şey ola bilər. Bəli, bu şeylər hamısı. Keyfi yaxşı olan kimi artıq qələmə alıb onların hamısı. Həvəs də nədir? Bu şeyi sevirsən, bəli. Həvəsi götürür səni. Demək, sizin keyfiniz olmayanda heç bir şey yaza bilmərsiniz. Yazmaq istəyirəm və yaxud yazmaq istəmirəm, bax belənki. O var. İnsanın bir nəvəsi çox olanda, çox vaxt onların adlarını çaşbaş salırlar. Sizin 3000-dən çox bəstəniz var. Olur ki, hansısa bəstəniz yadınızdan çıxır, olur. Adını unudursunuz. Olur. Olur. Dəfələrlə maşında gedəndə hərdən görünüz tanış bir musiqidir. O dərəcədə. Hərdən. Birdən, yox, yəni ki, mənim özümün o vaxtı, yəni ki, yazdığım, yəni studiyada olmuşam o lenti yazısı vaxtında, sonra onun çəkilişi vaxtında o mahnılar, məsələn, onlar yadındadırlar. Yəni, görürəm ki, məsələn, musiqi mənim də aranjiman, məsələn, deyişib, tempi deyişib, yəni ifaçı başqadır. Mənə bir az uçaşdırır. Onda baxıram, görürəm, hansı radiodur. Məsələn, tapıram o radio, zəng edirəm o radio, deyəm, ona mahnıydı, oxudu, deyib, məsələn, bax, filan kəs götürür, demirə, mənim mahnımdır, deyib, filan kəs götürüb, ekskluziv bizdədir. Dedim, başa düşmürəm, ekskluziv sizdədir. Bu, yəsi mənəm. Amma həmişə demişəm ki, mən heç vaxt heç kimə yox demirəm ifaçılara. Yəni ki, lap zəif ifaçı da olsa, oxumaq istəyirəm, oxu. Ged özün aranjiman elətdir özün üçün, öz səsinə uyğun, öz xarakterinə uyğun. Elə oxu. Sonra mənə götür göstərginə, qulaq asın mənə. Razılıq verim, ondan sonra ged təqdim elə. Bu da söhbət. Amma ki, mövzu odur ki, son zamanlar klassik ifaları artıq müasir ifaçılar üstünlüyü verirlər. Biraz onu deep house edirlər, biraz texno qatırlar, biraz nə bilim, sintezlər, fərqli bir şeylər edirlər. Doğrudan da köhnə bəstələr bir daha elə bil ki, yaşamağa baş, ömrü uzanır elə bil ki. Mən razı duyuram o şeylə, yəni ki, köhnə musiqiləri, yəni ki, klasik musiqiləri. Necə var elə qalmalıdır fikirləşirsiniz? Mən belə gəlir. Məsələn, bax, tutaq, məsələn, Beethovenin hər hansı bir sanatasını. Neygaus çalıb, Svetoslav Richter çalıb, bizim piyanoçular da çalırlar. Əsər, həmin əsərdir. Həmin əsər deyil. Heç nə deyil, amma hər ifaçı hərə özündən nəsə oru götürür. Bir bazı o xarakter götürüb gəlir o musiqiyə. Razıyam, amma bu günləri çox dünya DJ-ləri var ki, Beethoven-dan, Bach-dan, Chopin-dən istifadə edirlər. Mən DJ-ləri vəbsə qəbul eləmirəm. Niyə qəbul eləmirəm? Müasir musiqidir. Yox, düz, mənə də musiqilərimi o qədər gezdiriblər ki, bizə çox pis günə qoydular. Rəqs edir. Məsələn, musiqi lirik musiqidir. Bunlar o lirikaya götürüb elərlər, rəqs musiqisi. Yəni, o sənin xarakterindən çıxır. Məsələn, sadəcə olaraq da, məsələn, Fikrət Əmirovun mən sənin ararım mahnısını. Onu nə tər eləmiyorlar, məsələn, rəqs musiqisi kimi. Heç cürə. Yəni, eksperiment eləmiyorlar. O mahnı, üçlə, sonra hər şey eləmiyorlar. Yəni, bəstəkar bunu belə yazıb, belə görür. Mən Eldar müəllimlə razılaşmaq məcburiyyətindəyəm. İlqar. Baxın, bizim tanıdığımız bayatılar var. Hansı ki, bütün qitələrdə artıq musiqiçilər tərəfindən istifadə olunur. Doğrudan da onları çoxları tanır. Hətta Amerikada da, bəzi ölkələrdə də sintez edirlər onu. Mən bu yaxınlarda indi istəyirəm Şimal Buzlu Okeanına gedim, orada da o musiqini tanıtdırım. Hətta o dərəcədə. Siz zarafatıyam, bəlkə də oranın əhalisi onu artıq oradan tanıyır. Oradan tanımırlar. Əşi, yox, bu bayatlar... Yox, doğrudan tanıyırlar. Yəni, xarici saytlara biraz araşdırırsanız, görərsiniz ki, musiqiçilər Azərbaycan musiqisindən istifadə edib, YouTube-da bloglar var belə.
məhz fərqli bir sintezlər eləyə və yaxud da qulaq asıb fikirlərin söylüyor. Belə musiqi blogları çoxdur YouTube-da əslində. Bilirəm, çoxdur. Ona görə də yəni bu çox maraqlı. Birinci bayatılar gəlində əslində bayatılar özü yox, sizin bayatı hamının yadında qalıb. Hamı onu sevir və mənə də maraqlıdır ki, Eldar mənim o bayatları necə yaratdı? Yəni bu hamıya bir maraqlı gələ bilər. Onun adını necə qoydunuz? Mən açıq internetdə çox şey rast gəlmişəm. Çox danışırlar, çox yazırlar bayatlar haqqında. Mən başqa musiqilər bir necə yazıram, bunu da necə yazmışam. Mən qabağımda məqsəd qoymamışam ki, bu tanınacaq bu musiqi, məndən bilinəcək. Bu musiqidə də tanındı da, baxdı götürdü, tanındı. Yaxşı, adını niyə bayatı qoydu? Bayatı deyəndə ki, o vaxtı deməli, Vahid Əziz mənə bir neçə dənə şeirlər verdi ki, mahnı yazım. Mən onun şeirlərinə mahnı yazdım. Sonra bir daha da mahnı istəyirdi. Dedi ki, bəs bax kitabını verdi mənə. Baxdım kitaba, gördüm ki, orada bu şeir var, bayatlardır. Məsələn, birinci bəndi oxudum, tutdum, xoşuma gəldi. Mən də hazır musiqim vardı. Mən deməli, mən o şey instrumental musiqini daha çox sevirəm. Məsələn, bu da bayatlar da heca vəzlidir. Nəsələn, götürdüm, qoydum, gördüm, o düşdü mənim musiqimin üstündə və bunu qoydum. Sonra bir bənd çatmadı, dedim o ki, vay, bir dənə çatma, bir dənə də bəndi yaz, mənə götür gəl. Bax, beləcək, nə, onun da adı bayatlardır. Əslində, baxanda bayatların diqqətlə fikir versiniz əgər, hamısı ayrı-ayrı işte, bəndlərdir orada. Birinin obrusu ilə yapışığı yoxdur, hamısı ayrı-ayrı fikirlərdir. Hər bayatıya ayrıca bir əsər yazmaq olar, yəni dörtlüyə. Mənə çox maraqlıdır ki, başqa bir bəstəkarlar olsaydı, müasir bəstəkarlar, bir balaca onun sənətindən danışanda başlayacaqdır. Bilirsiniz, mən əslində bunu dərin bir plan qurdum, bunu həyata keçirmək üçün. Eldar müəllim bayatıları o qədər sadə və səmimi şəkildə sizə təqdim etdi. Yəni, bəstələmişəm, bunu bura eləmişəm, bunu bura. Bizim sadə Eldar Mansurov. Eldar müəllim, yemək pişirmək ilə arası necədir? Yemək ilə aram yaxşıdır. Yemək ilə arası yaxşıdır. Məsəl üçün, çox vaxt deyirlər ki, mətbəxə əgər bir kişi düşdüsə, bir bəy getsə, deməli, orada bir dadlı bir yemək pişirir. Yəni, dünya aşbazlarının çoxu da bilirsiniz ki... Əsr, deyərdim ki, qəşəng xoray pişirənlər adətən kişilər olur. Yəni, kişilər... Bax, ona getirir. Ən yaxşı aşbazlar kişilər. Yenə, əlimizin duzu var, yoxsa? Kişilərin əlinin duzu var. Məsələn, bizim evdə mənim atam da pişirirdi, anam da pişirirdi. Yəni, mənim atam pişirdiklər, mənim deyəcəm, anam da hamısı, anam da atamdan öyrənmişdi, onu öyrə yaxşı xoraylar çıxırdı. Mən bu günlərdə bir yeri gedəndə axtarıram, elə bir yerlər olsun ki, orada evdə yediyim xoraylara oxşar yeməklər olsunlar. Məsələn, tək-tək adamlar var, məsələn, kimsə evdə gedirdim tez-tez. Görürüm, bozbaş qoyublar, bizim evdəki bozbaşı oxşayır. Sonra dostlaşırlar. Nəsə bir xatirə də gətirir. Onları deyirəm ki, hər dəfə mənim üçün bozbaş hazırlayayım, xahiş edirəm, gələcəyəm. Başqa yerə gedirəm, görürüm, qəşəng aş pişirirlər, aha, bizim evdəki. Düzdür, mənim öz xanım da yaxşı xoraylar pişirir. Amma mən açıq qurbanam da, mən xoş edirəm hər dəfə nəsə yeni bir şey. Yeni bir şey kəşf edir və yaxud da köhnə yeməklər təzədən yada salıb. Yaxşı, özünüz pişirə bilirsiniz? Özüm, həri. Bəstələriniz kimi yaxşı alınır, yoxsa? Həri, məsələn, mən sasıqanı yaxşı pişirəm. İlqar, bir dənə tuş gəlsin, xarş edirəm. Eldar müəllim, mən istəyirəm biraz da səmimi söhbətlərə keçək. Yəni, ikimizə də maraqlı olan tərəf, futboldan danışaq biraz. Gələ futbol. Hə, nə olar, indi gələ çox sual verirlərsə futbol haqqında. Mən çalışıram futbol haqqında danışmayayım. Niyə? Futbolda mənə lazımdır, hamısını almışam. Yəni, bu yaxınlarda Messi çempiondu oldu, dünya çempionu və salama, yəni, bağladım. İndi göstərəm, Xavinin düzəltdiyi təsə Barcelona-nı neynəyəcək. Keçik öz futbolumuza, mən bilirəm ki, siz bir Bakılı kimi Neftçinin hazırkeşi olmuşsunuz. Ki ilə bağlı, hansı onun qalibiyyətləri yadınızdadır? Mən bilirəm, lap qabaqlar... 66-cı il qalibiyyəti, yəni ki, doğrudan bürünç Neftçi idi o vaxt, doğrudan mənim... O vaxtlarda mən futbola, ondan da əvvəl gedirdim futbola. Mən Neftçinin oyunlarına gedmişəm, yadımda da 64-65-ci illərdə atamla gedirdi. Sonra amma 66-cı ildə çempionatda oldum. Sonra daha çox gedirdim mən Neftçinin oyuna 60-ın axırlarından 70-in axırlarına qədər, birinci liqə düşənə qədər. Amma sonra ki, yenidən qayıtdı, 80-in əvvəllərində Vışı liqəyə, ondan sonra
Yine başladım ona azar keşti elimiye. Her ben küsürdüz deyirsiniz ki, küsən vaxtlar uzun oldu onlardan ha? Azərkeşlər çox var, komandası Uduzanda küsürlər. Yox, Uduzanda mən küsməmişəm onlarda, həmişə onlar tərəf olmuşum. Mən o da Neftçi Uduzlu oyunları da giyib baxmışam ki. Hətta onu desəm ki, cavanlıqda dəfələr də olub ki, Neftçinin oyunlarını gedmişəm Moskvada baxmağa. Hətta. Spartakla oynayırdı, 2-1 uddu onda. Yəni Neftçi bilsin ki, bax bu cür Azərkeşi var onda. İlqar. Ona görə də tam irəli. Neftçinin bütün oyunçuları ilə deyərim ki, hamısı ilə dostlarım. Bir məşqçi olsaydınız, özünüzə qıraqdan, yəni meydançada hansı tərəfdə bir futbolçu kimi görərdiniz? Mən oynamışam da, qabağa getmişəm 67-69-cu ilə qədər. Spartaka gedirdim, o vaxtı Spartak vardı, bir dəfə şeyim vardı, ikisi də Spartak stadionunda idi, onlar məşq edirdi, mən Spartakda idim. Mənim məşqçim Neftçinin keçmiş qapçısı olub, Ənvər Quliyev. Onun qrupunda idim mən. Əvvəl qoymuşdular sol tərəf zaşitiyə. Mən özüm sol axaydım, amma ki, sol tərəfdə oynamağa daha çox xoş deyirdim. Sol ayağına vurdum çox vaxt. Ona görə mən sol zaşitlik oynayırdım. Sonra bəli oldu ki, bir gün dedi ki, keç qabağda oynayın. Qabağda oynayanda qapının ştankasına yaxın durmuşdum. Topu verəndə, topu istədi vırın, gördüm ki, burada götürdü başım üstündən topu. Topa vırmağa vəzində başıma vırmışam ştanga. Ondan sonra daha üzüldüm, yox, keçdim qapıya. Qapı ən yaxşısı qapıdır. Eldar müəllim, bu yaxında sizin 70 iliniz oldu. İzdiham var idi, insanlar gəlmişdilər, sizin bəstələrinizi dinləyidilər. Yəni, böyük bir konsert oldu və yekun konsert deyil. Yəni, bu 70 ilin yekunları, bundan sonra yekunlar çox olacaq. Necə keçdi, razı qaldınız mı? Bu illərinizdən razısınız mı? Çox razı qaldım, niyə görə? Çünki birinci dəfə idi, yəni ki, mən simfonik musiqimi də göstərdim. Adətən konsertlər edirdim, mahnı konsertləri. Və bir dəfə də başqa bir üslubda konsert elədim, Bəhrannamə proyektim vardı, o idi. Amma bu dəfə, yəni simfonik musiqimi heç vaxt göstərməmişdim. Birinci dəfə idi simfonik musiqini göstərdim. Yəni, cəmaatımız üçün mən istədim ki, elə bir şey göstərim ki, görsünlər ki, Eldar Mansurov bu tərəfi də var, yəni ki, simfonik. Çünki həmişə deyəndə ki, mən simfonik musiqini sevirəm, cəmaat başa düşmürdü, elə deyir, elə deyir. Yazdığı bu dəsə necə olur, hə? Məsələn, mən açıq özümün heç vaxt mahnı bəstəkəri saymamışam, açıq qıda mahnılarım olsa da. Mahnıları yazırdım ona görə ki, mahnıları satırdı, onun əvəzində pul qazanırdı, dolanacaq üçün yaxşıydı o. Niyə bəstəkər saymadınız ki? Yəni, bəstəkərin işləridir, yəni, bəstəkər neyindir ki? Yox, amma əsas baxır neyi söyləyəm, məsələn, daha çox simfonik musiqini sevdiyimlə, yəni ki, hər zaman yazmışam onu. Nəsə, bəli oldu ki, mənim bütün yaradıcılığım bu, şərait yaranmadı, yəni ki, mən musiqilərimi göstərə bilim. Yəni, orada çox şeylər var, sualtı qayalar deyirlər var, qoymadılar. Amma bu dəfə nəsə belə bir şərait yarandı ki, mən simfonik musiqini göstərdim və onu çox özümdən... İnsanların əksərsini necə oldu? Nəhayət ki, mən bu yaradıcılığımın bu tərəfini göstərə bildim konsertdə. Və belə. Mən arzulayıram ki, hələ simfonik konsertləriniz çox olsun. Eldar Mansurovun Enni Morikonundan nəyə əksiydi? Siz də bizim sevilən, mən elə dahilərin sırasına sizi sala bilərəm. İndi siz özünüzü o sırada tutmursam, siz bizim üçün artıq toxunulmaz bir tərəfsiz. Yaxşı ki, bizim Eldar Mansurumuz var. Dəyəli dostlar, bizimlə bir yerdə çox gözəl insan, təvəzzükar, sadə, Azərbaycanın xalq artisti, sevimli bəstəkarımız Eldar Mansurov idi. Təşəkkür edirik. Sağ olun.